Salam əziz izləyicilər, biz sizlərlə bugün baxırıq 4-cü sinif Azərbaycan dərsində səhifə 82-yə. Bu səhifədə artıq 4-cü bölməmiz başlayır. Bölməmizin adı olacaq işarələr və simvollar. Simvol hər hansı fikri ifadə edən təsvir, işarə, rəmz deməkdir. A tapşırığında belə bir sual verilib. Bu işarələrə harda rast gəlirik? Onlar bizə hansı informasiyanı ötürür? A variantında giriş qadağandır, B variantında digər təhlükələr, C variantında isə dayanmaq işarələri bizə göstərilib. Çalışma B-də deyir ki, mətni oxuyun və suallara cavab ver. Mətni oxuyuruq. Biz informasiyanı yalnız söz və cümlələr vasitəsilə deyil, eyni zamanda işarələr vasitəsilə əldə edirik. Yollarda, parklarda, marketlərdə bizə məlumat ötürən işarələr var. Bu işarələrdən bir neçəsi ilə tanış olaq. Təsəvvür edin ki, böyük bir marketin yeraltı maşın dayanacağındasınız. Hər tərəfdə yalnız maşınlar, divarlar, sütunlar görünür. Siz hara gedəcəyinizi bilmirsiniz. Birdən qarşınıza işarə çıxır. Sizcə bu işarə sizə hansı informasiyanı verir? Çıxış işarəsi, yəni bu tərəfdən gedə bilərsiniz, yəni çıxa bilərsiniz. Digərini oxuyuruq. Düşünün ki, boya istehsal edilən fabrika ekskursiya təşkil edilib. Fabrikin girişində plakat asılıb. Plakatda aşağıdakı işarələr təsvir edilib. Sizcə bu işarələrlə bizə hansı məlumatlar ötürülür? Fabrika girərkən xüsusi gözlükdən, xüsusi kaskdan, ayaqqabı, əlcəkdən istifadə etmək lazımdır və kibritdən istifadə etmək olmaz qadağandır. Təsəvvür edin ki, ailənizlə birlikdə təbiətin qoynuna yürüş edirsiniz. Bir neçə saatdan sonra suyunuz tükənir, yolda belə bir işarə ilə rastlaşırsınız. Bu işarə nəyi ifadə edir? Yolda içməli su var işarəsidir. Yəni, bu yolda su var. Yoldaşlarınızla meşədə piknik etməyi planlaşdırırsınız. Yolun kənarındakı plakatda belə bir işarə göstərmişdir. Bu işarə ilə hansı xəbərdarlıq edilir? Yüksək səsdə musiqiyə qulaq asmaq olmaz, qadağandır. Çalışma C qruplarla işləyib, plakatlara baxın, işarələrin mənasını müəyyənləşdirərək qaydalar tərtib edin. Gəlin, mən sizə dəftərdə yazmışam, göstərim. Muzeydə çəkiliş aparmaq olmaz, yemək yemək olmaz, bəkdən danışma olmaz, qaçmaq olmaz, eksponatlara əllə toxunmaq olmaz, heyvanlarla daxil olmaq qadağandır, müşahidə kameraları çəkiliş edir, telefondan istifadə qadağandır. Ağanın başındakı işarəni qoymamışam. Parkda yerə zibil atmaq olmaz, zibili zibil qutusuna atmaq lazımdır, kibrit yandırmaq olmaz. Ağaçları kəsmək olmaz, velosiped sürmək olmaz, heyvanları gətirmək olmaz, gülləri dərmək olmaz, maşınla parka daxil olmaq olmaz. Metroda qapıya söykənmək olmaz, roliklə daxil olmaq olmaz, qapının arxasında dayanıb tutmaq olmaz. Qatar yoluna düşmək olmaz, ekskalatorda qaçmaq olmaz, ekskalatorda oturmaq olmaz, ekskalatorda az yaşlı uşağı qucaqda aparmaq lazımdır, ekskalatorda uşaqların əlindən tutmaq lazımdır. Bu şəkildə. Və birinci fəslimiz başlayır. Fəslimizin adı olacaq yazıda işarələr. Hansı durğu işarələrini tanıyırsınız? Onlar haqqında nə bilirsiniz? Bu sualı ünvanlayıram sizə. Nöqtə, virgül, daha sonra sual işarəsi, nida işarəsi. Bunların hər biri nədir? Durğu işarəsi. Çalışma B-yə baxırıq. Şeiri oxuyun və haqqında danışılan durğu işarələrini qeyd edin. Şeirimizin adı olacaq Nidanın lovğalığı. Günlərin bir günündə, ağ vərəqin üstündə, durdu ayağa nida. Bəkdən qışqırdı, urra, səsə ayıldı sual. De, bu nə hal?
Salmısan, çığır, bağır. Demirsən, kimsə yatır. Sən də heç yoxdur aram. Yuxuma qatdın haram. Nida güldü. Əzizim, dinlə, sənədir sözüm. Yuxuda gördüm ki, mən hamınızdan vacibəm. Sizi oyatdım ki, bəs. Xəbərdar olsun hər kəs. Gözünü ovuşdurdu. Vergi sözə qoşuldu. Çox da boynucadır. İşin ki balacadır, yerin cümlə sonudur. Çoxu səni unudur, mən isə çox sərbəstəm. Nəfəs dərməkdir peşəm. Nüxtə qalxdı yerindən, gərinəşərək dərindən. Dedi, ay nida qardaş, əl ayağa az dolaş. Mən xəbər gətirirəm, məlumat ötürürəm. Arzu, xaiş, məsləhət, əmr ya da nəsiyyət. Mən olmasam, ötüşmür, nida heç yada düşmür. Hər cümlənin sonunda, mən gəlirəm, ay nida. Sənin dediyin ancaq, rüyalarda qalacaq. Şəhla Zahidova yazıbmış veri. Deməli, söz boğçasına baxaq, yuxusuna haram qatmaq. Yatmayıb, vacib bir işlə məşğul olmaq. Röya yuxu, gərnəşmək, yorğun və ya yuxusuz olarkən qollarını qaldıraraq sinəni qabartmaq. Deməli, hansı cümlədə ötüşmək sözü şeirdəki mənada işlənmişdir? Yarışda maşınlar bir-biri ilə ötüşürdü, xeyir. Sən bu iş sən olmadan ötüşməz, bəli. Yəni, sən olmasan bu işi həll etmək mümkün deyil mənasında ötüşmür. Sən olmasan mümkün deyil mənasında. Çalışma ki, mətnə əsasən sualları cavab verin. Şeirin mövzusu nədir? Durğu işarları haqqında şeir vasitəsilə məlumatlar verilib. Şeirdə hansı durğu işarlarından bəhs edilir? Nida, sual, vergül, nöqtə. Şeirdə qafiyələnən 5 söz cütünü seçin. Məsələn, günündə, üstündə, nida, ura, çığır, bağır, yatır, aram, haram, əzizim, sözüm, ucadır, balacadır, sərbəstdən, peşəm və s. Çalışma de. Şeirdən aşağıdakı cümlələrə uyğun gələn hissələri seçib oxuyun. Məsələn, virgül sözlər və cümlələr arasındakı fasiləni ifadə edir. Mən isə çox sərbəstəm, nəfəs dərməkdir peşəm. Məlumat, xaiş, əmr bildirən sözlərin sonunda nöqtə qoyulur. Məsələn, burada. Arzu, xaiş, məsləhət, əmr ya da nəsihət. Hər cümlənin sonunda mən gəlirəm aynıda. Baxın, bu misralarda deyilmək istəyən məna var. Nida hissəyəcən bildirir. Nida, durdu ayağa nida. Bəhtdən qışqırdı, urra. Çalışma E. Şeirin sonunda nöqtənin dedikləri ilə razısınızmı? Sizcə durğu işarələrinin cavabı necə olacaq? Sualın cavabını da artıq sizə ünvanlayıram. Sizdən gözləyirəm. Daha sonrasını təxmin etmək. Çalışma C. D-nin də cavabı buradadır. Keçirik çalışma 2A-ya. Verilmiş cümlələri oxuyun, bu zaman hansı çətinliklə qarşılaşdığınızı söyləyin. Bir kənddə Aycun adlı gözəl qız yaşayırdı. O gözəlliyi ilə fəxr edirdi, bütün günü gözünü güzgüdən çəkmirdi. Oxuduq oxumağına, amma necə bir problem yarandı? Sözlər bir-birinə bitişik yazılıb, ara qoyulmayıb. Ona görə də oxumaqda biraz çətinlik çəkirik. Hansı söz bir-birindən aralıdır, onu birinci müəyyənləşdirib sonra oxuyuruq. Çalışma B.
Aşağıdakı cümləni oxuyun. Sizcə bu cümləni yazan şəxsin məqsədi məlumat vermək yoxsa məlumat almaqdır? Fikrini dəqiqləşdirmək üçün o nə etməlidir? Sabahkı tədbirdə Ramil də çıxış edəcək. Aha, biz bunu bilmirik. Məlumat verir yoxsa məlumat istəyir? Çünki bu cümlənin sonuna mən nöqtə də qoya bilərəm, sual da qoya bilərəm. Yəni, sual cümləsi də yarada bilərəm nəqli cümlədə. Ya soruşaram ki, sabahkı tədbirdə Ramil də çıxış edəcək. Sonuna sual işarəsi qoyub, intonasiya vasitəsilə sual cümləsi yaradıram. Və nöqtə qoyanda da deyirəm, sabahkı tədbirdə Ramil də çıxış edəcək. Burada da məlumat verirəm. Sözlərdən işarələrə mətnimizin adı budur. Danışarkən fikrimizi düzgün və dəqiq çatdırmaq üçün intonasiyadan istifadə edirik. Səs tonumuzu dəyişirik, sözlər, cümlələr arasında pauza veririk. Yazıda isə bu funksiyaları durğu işarələri yerinə yetirir. Durğu işarələri mətnin daha asan qavranılmasına kömək edir. Bəs bu işarələr necə yaranmışdı? Əvvəllər yazda durğu işarələrindən istifadə olunmurdu. Sözlər və cümlələr arasında heç ara məsafəsi də olmurdu. Sonralar cümlələr arasında məsafə qoyuldu. Amma yenə də mətnləri oxuyub anlamaq çətin olurdu. Bu problemi aradan qaldırmaq üçün durğu işarələrinə ehtiyac var idi. İlk yaranan durğu işarəsi nöqtə oldu. Virgül işarəsinin yaranması ərəb dili ilə əlaqələndirilir. Ərəb dilində və bağlayıcısı vav hərfi ilə ifadə olunurdu. Sonradan bu hərf virgül işarəsi kimi istifadə edildi. Sual işarəsi 600 il əvvəl İtaliyada tətbiq edildi. İlk dəfə Manucci adlı naşir sual cümlələrinin sonunda Gastio sözünü yazmağa başladı. Bu sözün mənası cavab axtarıram demək idi. Sonradan naşir bu sözün ilk və son hərflərindən istifadə etdi. Go. Nəhayət, o bu iki hərfdən xüsusi işarə yaratdı. Zaman keçdikcə həmin işarə indi bildiyimiz sual işarəsinə çevrildi. Məsələn, birinci qoasti olub, sonra son, ilk və son hərfləri birləşib qo, daha sonra q hərfi yuxarıda, o hərfi aşağıda yazılıb və zaman keçdikcə də indi bizim bildiyimiz sual işarəsi yaranıb. Nida işarəsi də latın dilindəki i-o sözündən yaranmışdır. Bu söz sevinç, heyrət bildirirdi. Beləliklə deyə bilərik ki, bugün yazıda istifadə etdiyimiz durğu işarələri çox maraqlı inkişaf yolu keçmişdir. Çalışma 1-də fikirlərin düzgün yoxsa yanlış olduğunu istəyir bizdən. Virgül işarəsi latın əlifbasındakı hərfdən alınıb, xeyr, yanlışdır. Ərəb əlifbasındakı hərfdən alınıb. Manucci kitab nəşri ilə məşğul olub, bəli, naşiri idi. Doğrudur. Cümlələr arasında məsafə nöqtəni əvəz edə bilirdi. Xeyr, yanlışdır. Sual və nida işarələrinin yaranma tarixçələri bir-birinə bənziyir. Bəli, demək olar ki. Söz boxçasındakı sözlərə baxmadıq bu arada. Gəlin dəftərdə göstərim. Funksiya vəzifə rol deməkdir. Pauza danışıq zamanı müvəqqəti. Dayanma, fasilə deməkdir. Naşir isə kitab, jurnal və s. nəşr edən adamdır. Çalışma cəyində baxım, bu şəkildə yazmışam, göstərirəm burada. Deməli, çalışma cəy, cümlələri tamamlayın. Sonunda durğu işarəsi olmayan cümlələri anlamaq çətin idi. Çünki cümlələrin hansı məqsədlə yazıldığı bilinmirdi. Yəni, sual məqsədi ilə mi yazılmışdı, yoxsa məlumat vermək məqsədi ilə mi bilinmirdi. Quasti sözü tədricən sual işarəsinə çevrildi. Çünki sözlər arasında məsafənin olmaması oxuya mani olurdu. Və üçüncü. Hiss həyəcan bildirən sözlərin sonunda iyo sözünə istifadə edildi. Çünki iyo nida işarəsini ifadə edirdi.
Ben defterde gösterdim. Çalışmacı. Bu şekilde. Çalışma di. Sual işarəsinin yaranma ardıcıllığını bir daha nəzərdən keçirin. Aşağıdakı sxemə uyğun olaraq nida işarəsinin yaranmasını şərh edin. Bayaq baxmışdıq. Q istiyor. Birinci və sonuncu hərflər birləşib. Daha sonra Q yuxarıda, O aşağıda olub. Və tədricən sual işarəsi alınıb. Eyni şəkildə I, O şəklində yazılıb. Daha sonra I yuxarıda, O aşağıda yazılıb. Və zaman keçdikcə bu O nöqtə şəklinə düşüb və nida işarəsi yaranıb. Çalışmayı. Sizcə hansı daha əvvəl yaranmışdı? Hərflər yoxsa durğu işarələr? Fikrinizi əsaslandırın. Əlbəttə ki, hərflər. Nəyə görə? Biz dedik ki, hərflər yaranıb, sözlər düzəldilib, mətnlər yazılıb, oxunulub, amma durğu işarələri tədricən yaradılıb. Məsələn, vergül işarəsi ərəb hərflərində vovun yazılışı idi. Daha sonra qo istiyor sözündən sual işarəsi yaranıb, io sözündən nida yaranıb və s. Çalışmaya da deyir ki, verilmiş fikirlərin nidanın loğalığı yoxsa sözlərdən işarələrə mətninə aid olduğunu müəyyən edin. Durğu işarələrin yaranması ilə bağlı maraqlı tarixi faktlar var sözlərdən işarələrə mətni. Qafiyəli sözlərdən istifadə edilib nidanın loğalığı. Durğu işarələri şəxsləndirilib yeni nidanın loğalığına aiddir. Daha dəqiq məlumatlar verilib sözlərdən işarələrə mətninə aiddir. İlkə də baxaq. Uyğun durğu işarələri artıraraq şeiri götürün və ifadəli oxuyun. Mən göstərim dəftərdə. Çalışma N. Baxın, burada yazmışam. F-ə baxırıq. Füzulinin, Sabirin sadalanma varsa durğu işarələri qoyulur. Yəni, vergül qoyulur. Füzulinin, Sabirin vurğunun şirin dili. Sizinkidir, balalar. Xitab varsa, xitab ortada gəlirsə, hər iki tərəfdən vergül qoyulur. Sevin bu azad dili. Hissəyə canlı deyildiyi üçün nida işarəsi. 3A. Sözlərdən işarələrə mətninin giriş, əsas və sonluq hissələrini müəyyənləşdirin. Deməli, giriş hissə danışarkən fikrimizi düzgün və dəqiq çatdırmaq üçün intonasiyadan istifadə edirik. Səs tonumuzu dəyişirik, sözlər cümlələr arasında pauza veririk. Yazıda isə bu funksiyaları durğu işarələri yerinə yetirir. Durğu işarələri mətnin daha asan qavranılmasına kömək edir. Bura qədər oldu giriş hissə. Bəs bu işarələr necə yaranmışdı? Bundan sonrası əsas hissədir. Və sonluq da beləliklə deyə bilərik ki, bu gün yazıda istifadə etdiyimiz durğu işarələri çox maraqlı inkişaf yolu keçmişdir. Bu cümlədə oldu sonluq. Çalışma B. Sözlərdən işarələrə mətnin əsas hissəsi hansı cümlə ilə başlayır? Sizcə bu cümləni işlətməkdə müəllifin məqsədi nədir? Baxın bu cümlə ilə. Bəs bu işarələr necə yaranmışdı? Əsas hissəyə keçid etmək, əsas hissənin başlığını qoymaq deməkdir. Bizim də kiçik qaydamız olacaq keçid cümlələr. Mətnin tərkib hissələri arasında əlaqə yaratmaq üçün çox zaman keçid cümlələrdən istifadə olunur. Çalışma C. Sözlərdən işarələrə mətninin giriş və əsas hissələri arasında keçid cümləsini hansı cümlə ilə əvəz etmək olar? Durğu işarələrinin hər birinin yazdığı öz yeri var. Xeyr. Durğu işarələrinin yaranması ilə bağlı maraqlı fikirlər var. Bəli, bu olacaq. Və yenə kiçik bir qaydamız var. Mətnin sonluq hissəsi. İnformativ mətnin sonluq hissəsi adətən aşağıdakı ifadələrlə başlanır.
Beləliklə, nəticədə, yekun olaraq və s. Çalışma çeyrə deyir ki, nöqtələr, sözlərdən işarələrə mətninin sonluq hissəsindəki cümlə hansı ifadə ilə başlayır? Aşağıdakı fikirlərdən, ifadələrdən hansı həmin ifadəni əvəz edə bilər? Sonluq hissəsi beləliklə sözü ilə başlayır və bir sözlə ifadəsini ifadəsi ilə əvəz etmək mümkündür. Yəni, dəftərdə göstərim. O qədər. Çalışma C və Ç. Digərlərini də gəlin yerə. Bir yerdə baxaq. Çalışma D-də deyir ki, mətni oxuyun və tərkib hissələrini müəyyən edin. Mətnin adı olacaq heroqliflər. Tarix boyu dünya xalqları yazıda müxtəlif işarələrdən istifadə etmişlər. Bu işarələr görünüşünə və funksiyasına görə bir-birindən fərqlənir. Bir sıra xalqların istifadə etdiyi işarələr heroqlif adlanır. Hərfdən fərqli olaraq heroqliflər yalnız səsi deyil, sözü, anlayışı da ifadə edir. Heroqliflərdən ilk dəfə qədim Misirlilər istifadə etmişlər. Onlar heroqlifləri soldan sağa, sağdan sola və yuxarıdan aşağıya doğru yazırdılar. Bu işarələrin sayı çox idi. İnsanlar 700-750 heroqlifi yadda saxlamalı olurdular. Ona görə də Misir dilində yazını öyrənmək üçün 5-6 il vaxt lazım olurdu. Müasir dövrdə də bir çox xalqlar, çinlilər, yaponlar və s. bu yazı sistemindən geniş istifadə edirlər. Mətnin girişindən əsas hissəyə keçid cümləsi düşünüb yazın. Məsələn, deyə bilərik ki, biz heroqliflər nədir? Heroqliflər digər işarələrdən nə ilə fərqlənir? Çalışma ə. Hansı cümləni mətnin əsas hissəsinin sonuna əlavə etmək olar? Heroqliflər papirus bitkisindən hazırlanmış lövhələr üzərində yazılırdı. Heroqlif və rəqəmlərin köməyi ilə kəsir sayılarında yazırdılar. Xeyr, bu səbəbdə Misirdə oxuyub yaza bilən insanlar böyük hörmət sahibi idilər. Bəli, bunu götürə bilərik. Bu səbəbdə Misirdə oxuyub yaza bilən insan hörmət sahibi olurdu. Və çalışma if. Mətnin sonluğu hansı ifadə ilə başlana bilər? Ona görə də ilk növbədə bütün bunlara baxmayaraq müasir dövrdə də bir çox xalqlar, çinlilər, yaponlar və s. bu yaz sistemindən geniş istifadə edirlər. Olacaq bütün bunlara baxmayaraq. Dəftərdə yenə göstərim və keçək. Fəslimizin son tapşırıqlarını. Yenə hər fəslin sonunda olduğu kimi, birinci fəslimizin də sonunda bizi dil qaydaları gözləyir. Cümlələrin sonunda hansı durğu işarəsi qoyulmalıdır? Fikrinizi əsaslandırın. Xahiş edirəm, qapını ört. Xahiş, məsləhət, nəsihət məqsədi ilə verilən cümlələrin sonunda bunlara əmr cümləsi deyilir və sonda nöqtə qoyulur. Nöqtə olacaq. Vay, dərsə gecikdim. Deməli, nida köməkçi nitq hissəsi olduğu üçün nida cümləsidir. Hiss edəcəm bilir. Arzu, məşğələ hansı günlər olacaq? Burada hansı sözü olduğuna görə ilə sual qoyulacaq, sual işarəsi. Mağazadan alma, armud, heyvə aldım. Məlumat verirəm. Olacaq nöqtə. Nəqli cümlədir. Çalışma B. Hiss həyəcan bildirən sözlər artırmaqla nəqli cümlələri nida cümlələrinə çevirin. Gəlin dəftərdə elə göstərim sizə. Rahat olsun. Eh, lap əldən düşdüm. Bəh, bəh, bu çiçəyin nə gözəl qoxusu var. Ura, bizim komanda qalib gəldi. Vay, biz meşədə tək qaldıq. Hansı cümlənin sonunda məqsəddən asılı olaraq həm nöqtə, həm də sual işarəsi qoyma olar. Sabah hava küləkli olacaq.
Mən məlumatlar verə bilərəm. Sizdən soruşa da bilərəm ki, sabah hava küləkli olacaq. Dərslərini yaxşı oxu. Deyə sual verə bilmərəm axı, dərslərini yaxşı oxu. Sadəcə əmr cümləsidir bu. Məgər iclas artıq bitdi. Məgər sözü olduğu üçün sadəcə sual cümləsi olaraq işlədə biləcəm. Həmişə belə güləriz ol. Bunu əmr cümləsi kimi istifadə etmək olar. Yəni, sual qoya bilmərəm. Birinci cümlə olacaq, sabah hava küləkli olacaq. Çalışma ki, sizcə nə üçün cümlələrin sonunda həm sual, həm də nida işarəsinə istifadə olmuşdur? Ay, aman, bu nə bəla idi. Bəs mən indi nə edim? Bu cümlələr sual cümləsinə bənzəsə də, onların bir cavabı olmur. Yəni, bir cavab gözləyərək sual vermirsən. Məsələn, bədbəxt bir hadisə baş verəndə insanlar başını gözünə döyüb deyirlər ki, ay aman, bu nə bəlaydı. Buna bir cavab gözləmirsiniz ki, yəni qarşısından cavab gəlsin ki, hə, falan bəlaydı. Ona görə də bu cümlələr sual işarəsi olsa da, deməli, deyənin, yəni ifadə edənin həyəcanını göstərir, həyəcanlı olduğunu göstərir. Və qaydamız 3 nöqtə. Durğu işarələrindən biri də 3 nöqtədir. 3 nöqtə əsasən fikrin bitmədiyini bildirir. Məsələn, dünənki tədbirdə iştirak etdin, xeyr etmədim, çünki 3 nöqtə qoyulub. Yaxşı, sonra izah edərsin. Yəni, fikir bitməyib. Çalışma D. Cümlələri oxuyun, 3 nöqtənin hansı məqsədlə işləndiyini müəyyən edin və funksiyaları ilə uyğunlaşdırın. Deməli, 3 nöqtəni 3 variantda qoya bilərik. Sitatın ixtisar edildiyini göstərəndə, fikrin bitmədiyini bildirəndə və danışanın həyəcanlı olduğunu əks etdirəndə. Mən bunu bilmirdim. Heç cüman da etmirdim. Görürüz, danışan həyəcanlıdır. Ona görə də bir C olacaq. Heydər Əliyev demişdi. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bu sitat ixtisar edilib. Bu sitatın əvvəli də var ki, mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yalnız sitat ixtisar olunduğu üçün, bəzi sözlər silindiyi üçün bu şəkildə yazılıb 2A. Siz niyə dərsə gecikmisiniz? Biz gəlirdik, amma fikir bitməyib. Üçün sonrası da var. Yəni, gəlməməyimizin, gecikməyimizin səbəbini danışacağım. Amma nə? Bu şəkildə. Səhifə 89-u yekunlaşdırdıq, amma dəftərdə də göstərim yenə də. Digər videolarımızda görüşərik. Videoları izlədikdən sonra mütləq şəkildə bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.